İnsanın sahip olduğu en büyük nimet, onun sağlamlığı, canı ve sağlamlığında olan problemlerden danışacağız. Bütün veriliş boyunca müxtəlif suallarımız olacak, peşəkar mütəxəssislərimiz olacak. Terremem, ürəkdən aradıq, yuxusuzluq, arıqlama, halsızlıq baş verərsə, diqqətli olun. Bu xəstəlik ciddi fəsadlar yaradır. Niye bu xəstəliyə kadınlarda daha çok rast gelinir? Amerika'nın Harvard Üniversitesi'nde ixtisaslaşma derecesi almış tibb üzrə fəlsəfə doktoru, ahli dərəcəli həkim, endokrinolog Aytən Babaxanova yaşamaq gözəldir də. Qalxana bənzər vəz xəstəliyi, yaranma səbəbləri, baş verə biləcək fəsadları və ən müasir müalicə üsulları ilə yaşamaq gözəldir verilişinin qonağı olacaq. İzləməyi unutmayın. Saat 2-dən 4-ün yarısına qədər ARB-də yaşamaq gözəldirin vaxtıdır.